Rusiya vətəndaşlığını yeni qəbul edən şəxslər üçün silah alınması məhdudlaşdırılacaq. Ədalətli Rusiya Həqiqət naminə fraksiyasının bir qrup deputatı Rusiya vətəndaşlığını yeni almış şəxslər üçün silah alışına müvəqqəti məhdudiyyətlər tətbiq etməyi təklif edən qanun layihəsini Dövlət Dumasına təqdim edib. Sənəd Dumanın məlumat bazasında yerləşdirilib. Qanun müəllifləri qeyd ediblər ki, hazırda əcnəbilər Rusiya vətəndaşlığını aldıqdan dərhal sonra odlu silah əldə etmək üçün müvafiq icazəni və silahı alırlar. Eyni zamanda çox vaxt bu şəxslər yaşadıqları və ya olduqları yer üzrə hərbi qeydiyyata düşmürlər. Deputatlar tərəfindən silah haqqında qanuna zərri dəyişikliklər edilməsi təklif olunur. Belə ki, 10 ildən az müddətdə Rusiya vətəndaşlığı olan şəxslərin mülki odlu silahlar, ov silahları və özünü müdafiə odlu silahları əldə etməsinə qadağa qoyulması təklif edilir.